Əsasən gənc yaşlılarda başlayan, hətta əlilliyə gətirib çıxara bilən xəstəlik. Müasir tip dağlı sklerozun müalicəsinin daim axtarışındadır. Belə maraq doğuran müalicə üsullarından biri də xəstəliyin inteqrativ tiblə müalicəsidir. Bu verilişimizdə bunları müzakirə edəcəyik. Bioloji təbabət klinikasının effektiv müalicə metodlarından siz də yararlanın. Sabahınız xeyir olsun. Ayrıviz izləyiciləri, yaşama gözəl direktinə başlayır. Bugün Bioloji Təbabət Klinikasının studiyamızda dəyərli mütəxəssisimizlə birlikdə dağınıq sklerozun müalicəsindən danışacağıq. İnteqrativ tip bugün dağınıq sklerozun öhdəsindən necə gəlir? Doktorumuzun öz dilindən eşidəcəksiniz. Ekranda gördüyünüz nömrələr vasitəsilə əlaqə saxlaya bilərsiniz. Doktorumuzu təqdim edirəm, müzakirəmizə başlayırıq. Həkim nevroloq Ülviyə Səlimova Azərbaycan Tibb Universitetinin müalicə profilaktika fakültəsində təhsil alıb. 2005-2006-cı illərdə bir saylı şəhər klinik xəstəxanasının sinir damar şöbəsində internatura keçib. 2009-2017-ci illərdə Respublika Narkoloji Dispanserinin poliklinika şöbəsində həkim nevropatoloq kimi fəaliyyət göstərib. Tətbiqi homotoksikologiya üzrə elmi praktik, segmentar metamerik biotənzimləyici terapiyaya həsr olunmuş seminarlarda iştirak edərək sertifikatlara layiq görülüb. Müxtəlif illərdə bioloji təbabət üzrə Almanya, Kolumbiya, İsveçrə, Rusiya və Ukrayna mütəxəssislərinin seminarlarının, Alman mütəxəssislərinin homeosiniatriya və nevral terapiya üzrə kurslarının iştirakçısı olub. Akupunktura, hirudoterapiya, həmçinin, Türkiyənin Akdeniz Universiteti Xəstəxanasının Nevrologiya kafedrasında ixtisas artırma kursları keçib. 2007-ci ildən Almanya Antihomotoksikologiya Cəmiyyətinin üzvüdür. Müxtəlif nevroloji xəstəliklərin bioloji təbabət metodları ilə müalicəsində uğurlu praktik nəticələri var. Ülviyə xanım, xoş gəldiniz. Hər vaxtınız xeyir olsun. Mən öncə Bioloji Təbabət Klinikası barəsində bir xatırlatma eləyəcəm, ardından dərhal müzakirəmizə başlayacaq. Bilirsiniz, Bioloji Təbabət Klinikası yenilənib, təmirdən yenicə çıxıb. Görürsünüz, müasir standartlara cavab verən qəbul şöbəsindən tutmuş, xəzinədarlığa qədər hər şey yenilənib, yeni cihazlar alınıb, laboratoriya yenilənib, müasir avadanlıqlar klinikaya gətirilib və bu sizə ən yaxşı xidmətlə qarşınızda dayanması üçündür. Klinikanın rəhbərliyinə və kolleksiyasına təşəkkür edirik və bir xatırlatmanı da demək istəyirəm ki, onkoloq mamoloq Rəna Niftəliyevanın yanvarın 5-nə qədər onkoloji xəstəliklər üçün konsultasiyası ödənişsiz olacaq. Kardioloq Aynur Əzadənin qəbuluna gələn pasientləri isə eyni zamanda EKG və EXO-dan keçərlərsə kardiografik müayinələrdə yenə də 50% güzəşt tətbiq olunacaq. Bu da diqqətiniz olsun. Ekrandakı nömrələr vasitəsilə əlaqə saxlayaraq daha ətraflı məlumat əldə edə bilərsiniz. Biz isə dağınıq sklerozdan danışacağıq doktorumuzla. Öncə qısaca bir nəzər salacağıq. Nədir dağınıq skleroz? Deməli, Sona xanım, dağınıq skleroz nevroloji xəstəliklər arasında çox gec, çox çətin müalicəyə tabi olan və təəssüf ki, əlilliyə gətirib çıxaran xəstəliklər arasında çox geniş yayılmışdır. Ümumiyyətlə, bütün dünya hələ də, akademik tip hələ də dağınıq sklerozun yeni-yeni müalicə üsullarının axtarışındadır. Təəssüf ki, xəstəliyi yaradan səbəblər tamamilə aydın olmadığı üçün, yəni o qədər müxtəlif faktorların xəstəliyə səbəb olduğunu düşünərəkdən hələ də onun son olaraq sonlandırılmış bir müalicəsi yoxdur. Və ona görə də bu, bütün nevrologiyanın qarşısında duran çox qlobal bir problemdir. Dağınıq skleroz bir beyin xəstəliyidir. Nə deməkdir dağınıq skleroz? Adından göründüyü kimi, mərkəzi sinir sistemində, yəni baş beyində və onurğa beynində çoxlu sayda səpələnmiş, dağılmış, zədələnmiş nahiyələr əmələ gəlməsi ilə gedir xəstəlik. Elə ona görə də xəstəliyə dağınıq skleroz adı deyilir. Xəstəlik bir autoimmun xəstəlikdir. Nə deməkdir? Qısaca olaraq buna bir nəzər salaq. Autoimmun o deməkdir ki, normada bizi bütün xarici mühitin əlverişsiz, zərərli, daxili mühitin zərərli təsirlərindən qoruyan, yəni bütövlükdə bədənimizi qoruyan bir immun sistemimiz var. Bəli. Və bu immun sistem, məsələn, biz bir infeksiya yolxanda, bir bakterial infeksiya ilə qarşı-qarşıya olduqda, xəstələndikdə və s. və yaxud da hər hansı bir orqanımızda problem olduqda bu
immun sistem bizim sağalmamızı təmin edir. Hı-hı. Lakin müxtəlif səbəblərdən, qarşı birazdan sadalayacağım səbəblərdən, immun sistemin işində bir pozulma yaranır. Və immun sistem öz hüceyrələrini tanımaz hala gəlib çıxır. Normada beynimizdə olması lazım olmayan immun hüceyrələrimiz beyin hüceyrələri ilə qarşılaşır və onları tamamilə yad bir bakteriya kimi, virus kimi tamamilə yad qəbul edir. Və beyin hüceyrələrimizə hücum edir. Hücum edərək bizim sinir liflərimiz, sinir hüceyrələrimizin üzəri bir örtük miyelin qirşayından örtülüdür. Bu miyelini tanımır və yad qəbul edir, ona hücum edir. Hücum edərək nəticədə dağılmış, səpələnmiş şəkildə miyelin zədələnməsinə, yəni qoruyucu təbəqəni dağıdır. Bəli, qoruyucu təbəqəni dağıdaraq miyelin zədələnməsinə, yəni demelinizdən plakların əmələ gəlməsinə səbəb olur. Qısa olaraq demək istəyirəm ki, dağınıq skleroz MRT ilə və bir çox digər lazım olduqda yanaşı müayinələrlə qoyulan bir diaqnozdur. Burada görmə potensialları və digər onurğa beyni, beyin mayesində olan müəyyən nəticələrlə qoyulan bir diaqnozdur. Xüsusi yerləşim yerləri var, ocaqların və s. bunları çox geniş demək istəmirəm. Dağınıq skleroz ən çox cavan qadınlarda, cavan yaşlı pasientlərdə müşahidə olunur və qadınlarda daha çox müşahidə olunur və burada bir iqlimin də və genetik faktorların da mühüm rolu var. Xəstəlik dedik ki, autoimmun bir xəstəlikdir. Bəs nə bu bizim immun sistemimizi bu dərəcədə, aşırı dərəcədə qıcıqlandırır? Əslində, dağınıq sklerozun müalicəsində akademik tibdə yanaşma integrativ tibdən fərqlənir. Nəyə görə? Akademik tibdə yanaşmanın qısa olaraq demək istəyirəm ki, biz burada yalnız meydana çıxan simptomları baskılayaraqdan xəstəliyi kontrol altına almağa çalışırıq. İnteqrativdə indi sadalayacağım tamamilə başqa bir xəstəliyə baxış sərgiləyirik, baxışla baxırıq xəstəyə. Akademik simptomları yəni qarşısını almaqla simptomatik müalicəyə yönəlir, amma inteqrativ tip etiopatogenetik müalicəyə yönəlir. Nəyə görə? Nəzərə alsaq ki, immun sistemi çox vacib bir sistemdir və məcburiyyətdən biz akademik tipdə başqa bir yəni onun əmələ gəlmə səbəblərini nəzərə almırıq deyə məcburən ortalığa çıxan bir savaşı durdurmalıyıq. Və bunu da durdurmaq üçün baskılayırıq. Bunu da durdurmaq üçün təbii ki, burada xəstəlik onu deyim ki, iki formada gedir. Yəni bir hücumlarla, ataklarla gedir, müəyyən bir periodlarla. Xəstələrdə müxtəlif kliniki simptomlar meydana çıxa bilir ocaqların yerindən asılı olaraq. Hansı ki, xəstələrdə birdən-birə görmənin pozulması, müvazinətin pozulması, əllərdə, qollarda keymə, ayaqlarda keymə, zəiflik, sidik cinsiyyət funksiyasında pozulma, əsas da müvazinətin itirilməsi, depressiya, yaddaş və diqqət, epileptik tutmalar və s. Çox geniş bir nevroloji tablo ilə xəstəlik qabağımıza çıxa bilir. Və bu simptomları da bu simptomlar ilk əvvəllər atak şəklində meydana çıxır və bu atakları da biz akademik tibdə məcburən yüksək puls terapiya dediyimiz qarmon terapisi ilə qarşısını almağa çalışırıq. Çünki gedən bir prosesi dayandırmasaq o daha da zədələyici olub digər nahiyələri də zədələməyə qadir bir prosesdir. Bəli. Lakin xəstəliyin o atak dövrü, yəni hücum dövrü keçdikdən sonra xəstəliyə akademik tibdə qarşısını almaq üçün istifadə olunan preparatlar var ki, bunlarla da çox təəssüf ki, biz o xəstəliyi tamamilə istədiyimiz kimi kontrol altına alıb boğub saxlaya bilmirik. Və inteqrativ tip bu belə bir autoimmun, belə bir aqressiya ilə gedən xəstəliklərdə doğrudan da çox fərqli bir yanaşma ilə bu pasientlərə bizim kömək eləməyimizə səbəb olur. Nədir inteqrativ tip? İnteqrativ tip başqa bir müayinə üsulu deyil. Sadəcə olaraq xəstəliyə yox, xəstəyə başqa bir gözlə baxmaqdır. Biz xəstəyə bir bütün baxmalıyıq. Orqanizm necə ki bütün kainatda hər şey bir-biri ilə tarazlı halındadır. Orqanizmdə bir tarazlı halında olduqda yalnız biz sağlam ola bilərik. Bu tarazlığın müxtəlif səbəblərdən pozulması nəticəsində bu tarazlıq pozulursa, yəni orqanizmin biotarazlığını pozan faktorlar varsa, biz heç bir vəchlə sağlamlıqdan söhbət eləyə bilmərik. Məhz inteqrativ tibdə xroniki xəstəliklərin müalicəsi ilə biz məşğul oluruq. Xroniki xəstəlik nə deməkdir? Əslində, xroniki xəstəlik sonlanmayan, daim olan xroniki gedişli bir iltihab deməkdir. Məsələ, dağınıq skleroz xəstəliyinin də səbəbində, etiopatogenezində bu xroniki iltihab durur. Bəs nədir bu xroniki iltihab? Niyə yaranır? Dediyim kimi, beyin çox vacib bir orqan olduğu üçün qoruyucu bir təbəqəsi var. Biz buna beyin bariyeri deyirik. Yəni, hematensefalik bariyer. Və
bu bariyer yalnız xüsusi maddələri beynə alır. Şəkərdir, şəkərdir, xüsusi zülallardır, yəni həyatı vacib olanları alır və digər maddələrin, toksik maddələrin beynə keçməsinin qarşısını normada alır. Amma immun sisteminin bu işinin pozulması nəticəsində bu bariyer pozulur və dağınız sklerozun inteqrativ təbabətdə ilk özəyi olan neuroinflamasyon, yəni xroniki iltihabın yaratdığı bir zədə ilə insan orqanizmi qarşı-qarşıya durur. Bəs niyə bu beyin bariyeri keçirir? Niyə bu lazım olan maddələri, yəni bu normal işləyən beynin fəaliyyəti pozulur? Çox qədimdən də həmişədən belə biz bu sözləri eşitmişik ki, bağırsaq, bağırsaq, bağırsaq. Yenə də mən inteqrativ tiblə müalicə üsullarında bağırsağın rolunu demək istəyirəm. Nəyə görə? Çünki son araşdırmalar göstərir ki, bağırsağın divarı ilə bu beyin bariyerinin divarı, yəni hüceyrəvi quruluşu çox oxşardır bir-birinə. Yəni bağırsağın keçiriciliyini bu pozan amillər, eyni ilə də beyin bariyerinin keçiriciliyini pozur. Yəni, leaky gut dediyimiz sızdıran bağırsaq sindromunun meydana gəlməsi nəticədə leaky brain sindromu, yəni sızdıran beyin sindromunun meydana gəlməsinə səbəb olur. Nədir bu leaky gut? Biz bütün toksinlərlə əhatə olunmuşuq, təəssüf ki, onlardan qaçış yolumuz yoxdur. İstifadə etdiyimiz dərmanlar, iltihab əleyhinə dərmanlar, hətta dağınıq sklerozun müalicəsində istifadə olunan metotreksat və bir çox toksinlər, kosmetik vasitələr, bütün bunlar hamısı orqanizm üçün bir toksindir. Və bu toksinlər aldığımız dediyim kimi peyvəndlər belə ağır metallar, hər gün diş məcunlarıdır falan, kosmetik vasitələr də istifadə edərkən aldığımız toksinlər bağırsaq divarına mənfi təsir göstərir. Yəni ümumiyyətlə bağırsaq toksinin bədənə girməsi üçün əsas qapılardan biridir. Aldığımız qidalar birinci yerdə bütün dünyada xroniki xəstəliklərin, autoimmun xəstəliklərin müalicəsində birinci yerdə qidalanma durur. Düzgün olmayan qidalanma. Nəyə görə? Çox əvvəllərdən biz bu xəstəliyin müalicəsində birinci yerdə anti-inflamatuar, yəni iltihab əleyhinə qidalanmanı ön plana çəkirik. Çünki qidalanmanın düzgün olmaması, un məhsullarında bu sənayenin, texnologiyanın inkişafı ilə bağlı olaraq onun tərkibində çoxlu lektinlərin, fitatların və digər glutenin çox olması, çox təəssüf ki, daha yaxşı sortların alınması üçün sənayədə olan işlənmə bizim fermentativ işlənmə deyil. Yəni, bu normal bir bakteriyalarla olan bir qıcqırdıma prosesi deyil. Ona görə də bu yeni sənaye sularını... Yəni, filtrlər həyatımızı məhv eləyir. Bəli, məhv edir. Ona görə də bu növ alınan undan bişirilmiş çörək, un məmulatları bizim üçün bir toksin mənbəyidir. İkinci yerdə süd və süd məhsulları. Yenə də yüksək temperatura məruz qalan süd öz xassəsini, fermentativ xassəsini itirir və nəticədə çox orqanizm üçün, bağırsaq keçiriciliyi üçün, xroniki iltihab üçün bir zəmin yaradır. Və ümumiyyətlə biz təbiətə baxsaq görərik ki, heç bir canlı vacib olmadıqca digər bir canlının südündən istifadə etmir. Bir yalnız insandır ki, digər canlıların südündən istifadə edir. Və araşdırmalar göstərir ki, bu işləmələrə görə, bu fermentativ proseslərin pozulduğuna görə süd məhsullarından birbaşa yox, onlardan maya şəklində, məsəl üçün qatıq şəklində yox, yoğurt və s. kimi istifadə etməyin böyük faydaları var. Digər yerdə isə dediyimiz kimi insulin dirənci, şəkər intoleransı durur, histaminin qanda səviyyəsinin çox olması durur. Yəni, bu sadaladığımız faktorların hər biri bağırsağın normal divarının pozulmasına və aldığımız qidalarla, qidalarda olan toksiki maddələrin, zəhərli maddələrin, lazım olmayan maddələrin qana keçməsinə və bununla da qan vasitəsilə də hematoensefalik bariyer, yəni beynimizi qoruyan bir bariyerin tamlığının pozulmasına gətirib çıxadır. Və adını sadaladığımız bütün autoimmun xəstəliklərin də əsasında neuroinflamasyon, yəni sinir sisteminin autoimmun xəstəliklərinin neuroinflamasyondur. İnteqrativ tibbdə biz bu xəstəliyə bir bütün yanaşaraq birinci işimiz pozulmuş mexanizmi bərpa etmək. Yəni, biz bilirik ki, orqanizm bir bütündür. Bütün sistemlərin, mədə-bağırsaq sistemi, qaraciyyər sistemi, limfa sistemi, hansı ki, bu toksiki maddələri bədəndən atmağın yollarını axtarmaq bu sistemləri aktivləşdirməkdən ibarətdir. Və ona görə də biz xəstəliyi yox, xəstəni müalicə edirik. Təbii onun qidalanması, stresin kontrol altına alınması, yuxunun kontrol altına alınması, genetik polimorfizmlərin araşdırıb tapılması. Yəni, biz burada xəstəlik bir nəticədir.
hər hansı pozulmuş bir mexanizmlərin ümumi bir nəticəsidir. Amma inteqrativ tip bu nəticələri deyil, bu nəticəni yaradan, yəni bu xəstəliyi yaradan səbəblərin müalicəsi ilə məşğul olan bir sahədir və ona görə də mən düşünürəm ki, bu yol bizi doğru yola aparan bir yoldur. Doğrudan da pasientlərimizdə də biz hər dəfə bu nüansları gördükcə daha da bir ümidlənirik, daha da bu tibbə olan inamımız artır. Autoimmun xəstəliklər çox çətin müalicəyə tabi olan bir xəstəliklərdir. Burada yüksək doz azon, ümumiyyətlə azon terapiyası, çünki belə xəstələrdə oksigenin, qidalı maddələrin hüceyrələrə keçimini artırmaq üçün oksigenə olan tələbatı, qida maddələrə olan tələbatı deməli artırır azon terapiyası. Doktor, təəssüflər olsun ki, azon barəsində çox insan xəbərsizdir. Bəli. Və mən təəssüf edirəm ki, xəbərsizdir. Hı-hı. Hətta bəzən insanlar görürsüz xroniki xəstəliklərdən əziyyət çəkir. Deyirəm ki, gedin bir klinikalara, yəni azon terapiya bugün çox klinikalarımızda gözəl formada da bir tətbiq olunur. İnanın ki, xəbərsizlər və gözəl nəticələri var. Bəli, şəxsən öz səhhətimdə onun nəticələrini görmüşəm. Bəli. Düzdür, azon, tək azon deyil burada, yüksək doz vitamin C-nin istifadə olunması. Yəni, xroniki iltihab elə bir prosesdir ki, bəli, burada bizim əslində özümüzün antioksidant bir sistemimiz var. Hı-hı. Amma bu sonlanmayan bir iltihab orqanizmin öz potensialını tükədir. Yəni, sanki antioksidant sistemi durğun bir suyun içərisində qalır. Bəli, orqanizm. Antioksidant sistemi bir çökür. Hı-hı. Çökdüyünə görə də biz bu sistemi tarazlığa gətirmək üçün mütləq orqanizmdə çox vacib biokimyəvi, yəni hüceyrə səviyyəsində biokimyəvi proseslər gedir. Metilləşmədir, oksidativ stresin, sərbəst radikalların aradan qaldırılması, bizim yenə deyirəm, drenaj orqanlarımızın dəri, mədə bağırsaq sistemi, qaraciyər, limfa sistemi, bunların işinin normallaşdırılması inteqrativ təbabətin qarşısında duran əsas məqsədlərdən biridir. Hmm. Məhz xəstəliyə bir bütün yanaşmaqla, yəni xəstə simptomlarını yox, onun hüceyrə səviyyəsində. Çünki xroniki xəstəlik əslində illər əvvəl hüceyrə səviyyəsində meydana çıxan kiçik-kiçik problemlərin, kiçik-kiçik belə deyək də, yəni zədələnmələrin bir nəticəsidir. Toplusudur. Biz toplusudur görürük. Hı-hı. Ona görə əslində diaqnozlar bizi çaşdırır. Biz burada, mən bugün burada dağınız skleroz xəstəliyinin etiopatogenetik yanaşmasından danışsam da, əslində bu, bütün autoimmun xəstəliklərə aiddir. Tək, məsəl üçün, leaky brain, yəni sızdıran beynin meydana çıxması, o lazım olmayan maddələrin, toksinlərin beyinə keçməsi təkcə dağınız skleroz deyil, hı-hı, migren, Parkinson xəstəliyi, yəni digər neyrodeqenerativ xəstəliklərdə olan Alzheimer xəstəliyi, demensiyalar və digər beyin sisi, çoxdur bu dəqiqə xəstələrimiz müraciət edən, başım dumanlıdır falan, hı-hı, bütün nevrotik səbəbli xəstəliklərin meydana çıxmasına və hətta o immun sistemini aşırı dərəcədə qıcıqlandıran faktorların nəticəsində də autoimmun xəstəliklərin meydana çıxmasına səbəb olur. Yəni, orqanizm tam bir vəhdət halında tamdır, yəni sağlamdır. Burada onun başda qidalanması durmaq şərti ilə düzgün həyat tərzi, aktiv həyat tərzi, stresin kontrol altına alınması, yuxunun normallaşdırılması, antioksidant sisteminin aktivləşdirilməsi, bu da hansı ki azonla, yüksək doza vitamin C və digər mineral, vitamin disbalansının aradan qaldırılmasından ibarətdir. Nəyə görə ki, vaxtımız az olduğu üçün mən çox geniş izahat verə bilmirəm. Məsələn, dağınıq skleroz xəstəliyinin meydana çıxmasında D vitamininin əskikliyinin mühüm bir rolu var. Araşdırmalar göstərir ki, ekvatordan şimala getdikcə bu xəstələrin sayının artması statistikada özünü göstərir. Hı-hı. Yəni bu da birbaşa hüceyrə səviyyəsində D vitamininin olmaması azlığı ilə bəli var. Ümumiyyətlə tək D vitamini deyil, maqneziyum, D vitamini, B12 vitamini. B12 bütün sinir miyelin gişasını bərpa edən bir vitamindir. Bunlar hamısı nəzərə alınmaqla biz pasientlərimizə drenaj detoksikasiya üsulu ilə, yəni həftədə 2 dəfə olmaqla bu hər xəstəyə bir individual yanaşırıq. Yəni biz bir protokol tərtib edək bütün autoimmun xəstələrə. Yəni bir neçə MS xəstəsi varsa, hər birinə ayrı bir müalicə protokolu tərtib bəli, olunur. Bəli, çünki hər kəsin orqanizmi individualdır. Bəli, orqanizmi fərdidir, bakteriyaları baxırıq. Mütləq şəkildə bağırsağın disbiozu, yəni bağırsaq mikrobiyo, çünki aldığımız zərərli qidalar, toksinlər, dərmanlar, hətta dağınıq sklerozun müalicəsində, ataq müalicəsi istifadə edilmiş preparatlar hamısı xroniki iltihab yaradaraq
bizim bağırsaq mikrobiomumuzu pozur və beyin-bağırsaq əlaqəsi, yəni beyin-bağırsaq gövsünü pozur və nəticədə bu kimi xəstəliklərin meydana çıxmasına səbəb olur. Bəlkə də bugün bizim danışdığımız insanlara bir qədər qəribə gələ bilər, amma xarici ölkələrdə hansı ki o klinikalar araşdırma ilə məşğuldular. 7-24 çalışan, bizim bugün danışdığımız bu məsələ ilə bağlı 7-24 çalışan laboratoriyalar var ki, alimlər 8 saatdan bir-birini əvəz edərək bu xəstəliklərin kökünü araşdırır. Bugün bioloji təbabət klinikasında inteqrativ tip vasitəsi ilə sizə gözəl bir müalicə təqdim olunur. Məhz bu xəstəliklərdən qurtulmanız üçün. Çünki bugün klassik tibbin əlində hələ də gözəl metodlar yoxdur ki, bu xəstəliklərdən sizi qurtarsın. Çünki həddi bir yerə qədərdir. Bundan sonra mümkünsüz olacaq. Doktor, təşəkkür edirəm sizə gəldiyiniz üçün. Bizə ayrılan zaman yekunlaşır. Bioloji təbabət klinikasında doktorumuza gedib görüşə bilərsiniz, müraciət edə bilərsiniz. Özünüzə yaxşı baxın.